Heç inciməmişsiniz, çox pahalı deyil belə. Dezinfekt edici, yəni psikolog söhbətimiz. Çox, çox, çox. Heç inciməmişsiniz belə. Yox, heç darğından. Coşkundan inciməmişdiniz. Coşkundan inciməmişdim, amma mən incimişdim Pardes Bakudan. Özü Bakı çox, olanlardan. Bəli, Bakı olanlardan mən çox incimişdim. Niyə? Çünki onlar məni təhqir eləmişdilər. Çox çox pis şəkildə. Düzdür. Təqrid başqa şeydir, təhqir başqa şeydir. Ona görə yadıma gəlmədi. Onlar səhnədə. Onu görsən, yəni yaxşı ki yadınıza gəlir. Heç heç harda oldu heç. Yox, mənim yadımdadır. Düzdür. Onlar məni çox adam, insanın adı bilirsiniz, onu o şəkildə olmaz. Elə insanlar var ki, babasının adını qoyurdular da. Məsələn, evladına babasının adını qoyurlar. Hər bir insanın babası necə ki o adamlara babaları əzizdir, əziz pula yaxşı deyirlər, əcəb deyirlər. Mənim də babam mənim üçün əzizdir. İxtiyarın var, sən mənim adımı o şəkildə nədir, ələ salasan, olmaz. Bir parodiya insanın qəlbində dəyməməlidir. Əksinə, o insan orada oturmalıdır, sevinməlidir hamı kimi. Əgər səni... Yox, heç məni çağırmamışdılar ki, mən parodiyada heç məni çağırmayıblar. Mən sonradan bunu sosial şəbəkədə gördüm və çox... Mən heç birinci dəfə də danışıram. Heç vaxtı da təpkimi bildirməmişəm. Amma sən hər şeydən inciyən görürsən ha. Gör onlar. Gör nə təhər olur. Gör nələr eləyiblər ki. İnsanın adını o şəkildə təhqir eləmə, Əli. Sən də olsun Allah. Bəlkə də kimsə baxsınlar, görün o təhqirdir yoxsa yox. Qardaşım, sən məni niyə təhqir eləməlisən? Niyə? Əslində parodiya çox çətin janrdır. Yəni, çətin janrdır. Bilmək lazımdır. O, bilib eləyəndən sonra təhqir olunur. Lap belə məsəl üçün, ha, məsəl gülmək, nə bilim mən. Onlar onu elə şəkildə elədilər ki, mən incimədim, özüm də oradaydım. Bilirsiniz, birinci çox mənə çətin oldu. Adamın özünü alqışlayırlar. Məsələn, Respublika Heydər Əliyev adına saray, insanlar, ağzı necə dolu, necə deyərlər, çox gözəl. Və konsert başlayır, səni salamlayırlar. Sən də insanlara başlayırsan, qalxırsan, ayağa başlayırsan, hamı da görür ki, adamın özü buradadır. Və başlayırlar döşəməyə. Və birdən, inanırsınız, bütün saray gülür. Və o aktora gülür, və aktora da elgizdir, düzdür. Elə bir ki, hamı sənə gülür də. Necə təsir eləyər sənə? Zaldan çıxmalısın. Tər getdi birinci məndən. Amma gülürdünüz, özünüz çox... Bir qadın mənə psixoloji təsir edir. Deyirsən, bunu mən bir də demişəm, danışmışam. Ona təkrarçı ola bilərdi ki, məsələn. Problem yox. Bir şeyi təkrar-təkrar danışmağa xoşlamıram. Arxa tərəfdə bir qadın oturub. Məsələn, gül də, gül. İndi hamı gülür. Gülür. Bu gülməkdir, gülürlər. Hamı gülür. Vokal dərsidir o. Qadın belədir. Onun əvvəli at olub, Bir dəfə çöndüm, əsəblərim oynayır artıq, nervlənirəm də. Bir dəfə çöndüm, belə baxdım, qadın baxır, heç özünü yenə yığışdırmır, iki qatını artırır. O qadın ümumiyyətlə mən laf çox əsəbləşdirdi orada. Amma sonra yavaş-yavaş, mən baxdım ki, mənim obrazım, İnsanların nə qədər əyləncə anlar bahçələrdir, o insanlar boş, necə... Işıqlar. Və hamı da mənə baxır, nifrət hissi ilə baxmırlar. Yəni, sevgi hissi ilə baxırlar və gülürlər. Burada pis nə var ki? Gətlərdə rüzgar, aklımda aşqlar... Reklamlar, reklamlar, reklamlar.